Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Macaristan Beynəlxalq Cinayət Məhkəməsinin Rusiya Prezidenti Vladimir Putin'in həbsinə verdiği ordera baxmayaraq onu öz ərazisində həbs etməyəcək. Oxu24.com xəbər verir ki, bunu Macaristanın Nazirlər Kabineti aparatının rəhbəri Gergel Guayeş briefing zamanı deyib. Onun sözlərinə görə beynəlxalq order Budapeşt üçün məcburi deyil. O Macaristan tərəfindən Roma əsasnaməsinin imzalanmasına və ratifikasiyasına baxmayaraq bu sənədin Macaristanın hüquq sisteminə daxil edilmədiyini və həbsin ölkə konstitusiyasına zidd olacağını qeyd edib. Xatırladaq ki, Beynəlxalq Cinayət Məhkəməsi Rusiya Prezidenti Vladimir Putini Ukraynada törədilmiş hərbi cinayətlərə görə cavabdeh olmaqda ittiham edərək həbsinə order verib.